Əziz analar, atalar, hamınızı salamlamaqdan böyük gurur duyuram. Ben fikirləşdim ki, Ramazanın bu qədər gecəsi sayılan bir günündə, özü də ilk qədər gecəsidir. Və bugün də sizinlə bir yerdə olaq. Qoy bu əhiyyə axşamı kimin ürəyindən nə niyyət keçirsə hamısı hasıl olsun. Və inşallah ki, rəhbərliyə etdiyim Qafqaz Media İctimai Birliyinin bugünkü tədbirə dəvət etdiyi qonaqlar hələ gəlməkdədir və böyük konsert proqramınla sizlərin qarşısında bizim hörmətli müğəllimimiz İlham öz dəstəsi ilə çıxış edəcək və müğəllimlərimiz də gəlməkdədirlər. Və mən ilk öncə istəyirəm sizlərin görüşünə gələn, bizlərin sözünü yerə saymayan, mən deyərdim ki, bütün dünyada çox böyük şöhrət qazanmış bir dünyəvi şairəmiz, Nurəngiz günü alqışlayasınız. Çünki o məhz istirahətindən ayrıq sizlərin görüşünə gəlir. Buyurun, Nurəngiz xanım. Birdən-birə mənim sözünüz. Mənim əzizlərim. Təbii ki, mən bura son dərəcə böyük ürək şadlığı ilə gəlmişəm. Çünki mən insanlığın ən gözəl nümunəsi olan qocaların görüşünə gəlirəm. Çünki mən özüm də artıq qocayım. Mən görüşəcəyim tamamilə üzü nurla dolu olan insanlarla. Mən onları dolduracağım gözümün içinə, oradan ürəyimə, oradan beynimə. Və heç təsadüfi deyil ki, mən istəyirəm bunu biləsiniz. Bir dəfə məndən bir macar şairəsi arxamca gəlirdi, soruşdu ki, Vi toži narodne pisatel. Mən dedim ki, bu nə deyir, yandakı tərcüməçiyə. Deyir, bu soruşur ki, sən də xalq şairi, sən pisatçısan. Demək, elə gedirməyiş, eşidir ki, xalq şairi, xalq şairi, bu bizim qurulqaydır. Mətəl qalqda, deyir, yəqin elə burada yerindən duran xalq şairi o. Soruşum görün buna, dedir, no, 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 aşıbayəcəyiz. Yəni, xalq şairi, ya Allah şairi. Allah şairi, Allah xalqdan böyükdür, xalqı Allah yaradır. Allah qocalara çox böyük üstünlük verir. Haram olsun o kəsə dünyası ki, o qocaların qəlbinə deymiş, onları kövrətmiş haçansa. Onların ürəklərini duymamış. Mən sizi duyuram, mən Allah şairiyəm. Mənim kimi Azadə xanım duyur bunu. Yoxsa nə iş olardı Azadə xanım sizin görüşünüzə gəlsin? Yaxud başqa indi qonaqlarımız gələcək, onlar. Mən neyin istəyirəm, mənim əzizlərim, uzatmıyor sözümü. Valla bədah edən danışıram, nə heç bilmədim mənə söz veriləcək, mən danışacağım. Və s. Amma mən arzu edirəm, ömrünüz uzun olsun və yaxşı insanların zəminində siz hamınız şad xürrəm yaşayasınız. Ağrınızı, acınızı unudasınız, kim sizə nə edirsə. Valla dünya yaxşılarsız deyil. Bax, mən gələ-gələ bunu da əlavə edəcəm. Bu, mən oğlum deyirəm, bizim sürücümüzdə ancaq mən oğlum deyirəm. Mənə deyir ki, Nurəngiz xanım, görürsünüz buradakı bir evləri, bunlar ayrı-ayrılıqda hərəsi üçün bir otaq tikilir, iki otaq tikilir. Bax, bunu prezidentimiz eləyir, o deyir mənə. Bax, yaxşılığı bilmək lazımdır. Sağ ol, bayram. Çox sağ ol, əzizim. Bax, siz də hamınız o evlərə köçürkən, duaçı olarsınız, yaxşılığı bilən insana. Mən sizin hamınıza yenə dübarə bir daha şad günlər arzulayım. Rahat günlər.
Salazadə xanım. Mən şad və xürrəm etdiniz. Beni gözəl, lovlu, güzəllə tanışdı bilirəm. Sağ olun. Buraxam, Allah razı olsun. Təşəkkür edirəm ki, ilk öncə səfərdən sonra bizim tədbiri sayınız bura gəldi.